Sabunçu rayonunda baş verən yol nəqliyyat hadisəsi zamanı bir nəfər xəsarət alıb. Xuaz xəbər verir ki, qəza Ramana qəsəbəsində qeydə alınıb. Yeni Ramana qəsəbəsində keçidin yaxınlığında minik avtomobili yol keçmək istəyən piyada 1971-ci il təvəllüdlü İsrafilova Mahirə İslam qızını vurub. Yaralı ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Faktla bağlı Sabunçu rayon polis idarəsində araşdırma aparılır.